heç kim bilə bilməz, ciyərim necə yanır. Bu sözləri müğənni Zemfira İbrahimova anasının məzarını ziyarət etdiyi videoda qeyd edib. Sabah 40 gün olacaq aramızda yoxsan, 40 ilin ölmüşüyəm elə bil. Mənim gözəl anam, qayğı keş anam, ruhum məni görürsə, ürəyimdəki yanığına su çiləsin, təsəlli versin mənə. Dilimdə əzbər olmuşsan ceyranım, bunu yaşayıb yenidən həyata davam eləmək bilirsən necə çətindir. Elə qorxurdum ana bu mənzərədən, deyirdim anam var olmağı mənim var olmağımdır. Amma indi sən yoxsan, mən varam axı. Hər yerim qırıq-qırıq, gözüm səni gəzə-gəzə yaşayıram bu həyatda. Sənlə gedib hər şeyim, nəfəsim, həyatım, yaşamağım, əgər bunu yaşamaq deyilirsə, cənnət gülüm, məkanın cənnət olsun, görüşəcəyik ana.